bayramı. Her yan şenlik, çal, çağır, şairler ilhamıdır. Dünyanın bayramıdır, anaların bayramı. Ana hayat demektir, solmayan tert seçtir, yer üzüne bezektir, anaların bayramı. Sen bana anasa, anadan əziz, sana məhəbbətim dənizdir dəniz. Ömrümün bir anı keçməsin sənsiz, ey mənim varlığım, qəlbimin vicdanı. Mən sənə qurbanam Azərbaycanım. Ana əhməsli, ana müqəddəs, qoy bütün dünyaya yarasın bu səs. Bir insan havası səsə bilməz, ki havadan da vacib anadır. Qartal vüqarlısan, dağ əzəmətli, söhbətin şəkərli, sözün şəkkətli. Torpaq tək neymətli, gül tək ətirli. Sən mənim şöhrətim şanımsan ana, damarımda axan qanımsan ana. Duyur açılır qəlbi, bahçada güllər kimi, gündüzlərin gecəsi, xəyalı düşüncəsi. Dən düşür saçlarına, qəhrəmanlar anası, sevimli əziz qadın, bizim ana vətənlə qoşa çəkilir ana. Mən bizim anaları günəşlə tən tuturam, onlara gül çələngi məhəbbətdən tuturam. Əlvan qırsı qüzeydən müncür rəng istəyirəm, onlara od verirəm ürəyimin odundan. Övladların adından, oğulların adından əyilməz analara əyilmək istəyirəm. Söz qoşmaq istəyirəm ən cavan analara, ömrünü bizə verib qocalan analara, bizə laylaları ilə xoş həyat verənlərə, bizə tale bəxş edib bizə ad verənlərə, toyumuzu görəndə yüz il qədəşənlərə, qadın adlı xilqətə, ana adlı bəşərə, sevgi dolu mahnılar oxumaq istəyirəm. Nə qədər ki səsim var oxumaq istəyirəm, oğulları döyüşdən geri dönməyənlərə, fəqət ürəyimdə ümid sönməyənlərə, bir gecə saçını ağappaq verənlərə, bir gözü ilə ağlayıb biri ilə gülənlərə, gəlinsiz qalanları, nəvəsiz olanları övlad məhəbbəti ilə isitmək istəyirəm, ürək harəti ilə isitmək istəyirəm. 8 martdır anacan, gəl öpüm üz gözündən, and içirəm heç zaman